Salam uşaqlar, 17 aprel 2022-ci il tarixində keçirilmiş buraxılış imtahanı suallarını izah edirəm. Birinci sual, tam səthinin sahəsi 24 kvadrat santimetr olan kubun həcmini tapın. Biz bilirik ki, kub hər üzü kvadrat olan bir fiqurdur və 6 üzü var, yəni 6 dənə kvadratdan ibarətdir. Deməli, tam səthinin sahəsi 6 dənə kvadratın sahəsinə bərabərdir, yəni 6a kvadratı bərabərdir 24-də. Buradan A kvadratını tapsam, 24-ü 6-ya bölərəm 4. Deməli, kubun tili 2 imiş, düzdür. Bizdən həcmini soruşur. Həcm düsturu da V bərabər də A kubudur. Yəni, 2-nin kubu. Cavab elədi 8. Birinci sualın cavabı 8. Keçirik digər suala. Bir diaqonalı O birindən 2 dəfə böyük olan rombun sahəsi 64 kvadrat santimetr olarsa, rombun kiçik diaqonalını tapın. Rombun sahə düsturu D1, D2 bölünsün 2-dir uşaqlar. Düzdür? Biz birinci diaqonalı biri o birindən 2 dəfə böyükdür. Yəni, bir diaqonalı x-dir, digər diaqonalı 2x-dir. Bölürəm 2-yə, bərabər eləyirəm 64-də. İkilər buradan ixtisar olunur. Əgər x kvadratı 64-də bərabərdirsə, x də bərabərdir 8-ə. Bizdən deyir ki, rombun kiçik diaqonalını tapın. Kiçik diaqonalı 8, böyük diaqonalı 16 olacaqdır. Keçirik digər suala. Tərniklər sistemidir. Bu arada dünənki imtahanla müqayisədə, bugünkü imtahanda daha samballı suallar var imiş. Yəni, dünən çox daha asandıydı bundan. Bu da çətin sayılmır, amma dünənə nisbətən. Deməli, üçüncü sualda yaxşı baxsaq, bu 3y kvadratını mən buradan parçalasam, yaza bilərəm bunu, x üstə gəl y-in mötərizədə kvadratı üstə gəl. İndi bura fikir verin, bu düsturu açsam eləyəcək x kvadratı, x-i y-ə vurub 2-yə vursam 2xy, y-i kvadrata yüksəltsəm y kvadratı. Yanına da bir dənə plus 2y kvadratı yazsam, mənə 3y kvadratı verir də, düzdür, deməli, düz yazmışam. İndi, aşağıdan x plus y-in qiyməti 3-dür, gətirib bunun yerinə 3 yazıram. 3-ün kvadratı, üstə gəl 2y kvadratı, bərabərdir 17. 2y kvadratı bərabərdir 17-dən 9 çıxıram, eləyir 8. Y kvadratı bərabərdir 4, y-də bərabərdir plus minus 2-yə. Bizdən nə istəyir? Y kvadratını istədiyinə görə cavab elə 4 olur. Davam edirik. Növbəti sual, 4-cü sual. Dünən də bu tipli sual var idi. Aha, biz bilirik ki, bu 2 rəqəmli ədəddir. Ona görə açılışı 10A, üstə gəl B, üstə gəlinsin 10B plus A, bərabərdir 88 vurulsun, A çıx B-dir. Aha, 10A-nın A-nı toplayıram, 11A, üstə gəl 11B, bərabərdir 88 vurulsun, A çıxılsın B. Hər tərəfi 11-ə bölsəm, A üstə gəl B, bərabərdir 8A çıx 8B. Burada 88-i 11-ə böləndə 8 qaldı. 8-də həmin mötərizənin içinə vurdum, açdım. A-ları bir tərəfə, B-ləri bir tərəfə keçirtsəm, 8B-dir də. Aha, bu 8B-ni gətirsəm bunun yanına eləyəcək 9B bərabərdir. Bu A-nı da keçirsəm bunun yanına eləyəcək 7A. Biz də bilirik ki, uşaqlar, A, B-nin yanındakı ədədə bərabərdir. Yəni, A-nın qiyməti 9-dur, B-nin qiyməti də 7-dir. Bizdən nəyi soruşur? AB ədədini cavab oldu 97. Sadə idi. Natural ədədlər mövzusunda çox işləmişik. Davam edirik. Deyir ki, cəmi 48 olan 3 ədəddən 3 dənə ədədim var. Birinci ədəd, ikinci ədəd, üçüncü ədəd. Bu 3 dənə ədədin cəmi 48-dir. Birincisi bu cəmin 12-də 7 hissəsini. 48-i 12-yə böldüm, elədi 4, 7-yə vurdum 28. İkincisi isə 6-da 1 hissəsini. 48-i 6-ya böldüm, 8, 1-ə vurdum, yenə də 8. Üçüncü ədədi tapın. 28-dən 8-i toplayaram, 36, 48-dən də 36 çıxaram, eləyər 12. Deməli, üçüncü ədədim 12-ymiş. Altıncı sual. Tərkibində 15% mis olan
600 kilogram filizdən 72 kilogram mis alınmışdır. 600 kilogram mis var. Bunun 15%-i. Daha doğrusu 600 kilogram filiz var, 15% misdir. Gəlin görək neçə kilogram misdir? 90 kilogramı. Deməli 600 kilogramın içində 90 kilogram mis var. Yəni ümumilikdə bu 90 kilogram misim 100%-dir də mənim. İndi deyək ki, bundan 72 kilogram alınıb. 72 kilogram alınıb. Bu da x%-dir. Tənasibi həll eləsəm, 72-ni 100-ə vursam, 90-a bölsəm, cavab eləyər 80. İndi bizə deyir ki, neçə faiz mis itkiyə gedib? 100%-dən də 80%-i çıxaram və mən taparam ki, 20% itkiyə gedib. Düzgün cavab 20%. Davam edirəm. 7-ci sual, dünənki imtahanda da var idi bu sualdan. Avtobus 2,8-də 3 saata, qeyd edim ki, keçən də bu sual var idi. 190 kilometr məsafə qət edir. Deməli, saat verilib, zaman verilib sürətini tapmalıyım. V nəyə bərabərdir? S bölünsün T-yə. Yəni, 190-ı böləcəm 2,8-də 3-ə. Onu da düzgün olmayana çevirsəm 2,8-in 16 üstünə 3, 19. O da bərabərdir. 190 vurulsun, 19-da 8. İxtisar getdi, qaldı 10, elədi 80. Mən tapdım ki, sürəti 80 imiş. Deyir, həmin sürətlə 5,8-də 1 saatə nə qədər məsafə qət edər? S də bərabərdir VT düsturuna görə sürəti oldu 80, zaman 5,8-də 1-dir, yəni 8-də 41, düzgün olmayana çevirdim. İxtisar getdi, qaldı 10, cavab oldu 410 km yol gedərmiş. Davam edirəm. Davam edirəm. Deyir ki, C-nin hansı qiymətində düz xəttinin qrafiki 6 mənfi 3 nöqtəsindən keçir? Deməli, biz bilirik ki, birinci yerdə dayanan x-i, ikinci yerdə dayanan y-i göstərir. Aparıram, x-in yerinə 6 qoyuram. 5 vur 6, çıxılsın 4 vurulsun mənfi 3, mənfində qabağa atıram plus olur. Üstə gəl C, bərabərdir 0. 5, 6-nın 30, üstə gəl 12, üstə gəl C, bərabər 0. 30-dan 12-ni topladım, 42, 0-dan da 42-ni çıxanda mənfi 42 eləyin. Deməli, C-nin mənfi 42 qiymətində. Baxırıq 9-cu suala. Baxırıq 9-cu suala. Bizə deyir ki, A plus B bərabərdir 6-ya, A çıx B bərabərdir 4-ə. Biz bilirik ki, A kvadrat çıx B kvadratın düsturunu açsam, A çıx B, A üstə gəl B eləyər, düzdür. A çıx B-nin qiyməti 4-dür. A plus B-nin qiyməti 6-dır. Bir-birinə vuranda cavab eləyir 24. 10-cu sual. Aha, yaxşı baxsanız bunun məxrəcini, ortaq məxrəcə gətirsəm, elə bunun özünü verir. Baxın, bunun özünü verir. Yəni, bunu buna vursam, elə bunun özünü verir. Gəlin, əvvəlcə onu yazaq. Mənfi 2x plus 4 bölünsün. 2x kvadratı üstə gəl x çıx 1. Bərabərdir. 2x çıx 1, x plus 1. İndi gətirib buna bölsəm, burada qalacaq x plus 1. Buna bölsəm, burada qalacaq 2x çıx 1. Vurusam, eləyəcək mx, birbaşa açıram, üstə gəl m. Üstə gəlinsin, 2nx çıxılsın, n. İndi bu məxrəcləri atıram gedir, çünki məxrəcləri eynidir. Başlayıram sürət sadələşdirməyə. Deməli, mənfi 2x plus 4 bərabərdir. Nə almışdıq buradan? Buradan uşaqlar, x-ı ortaq vuruq çıxartsaq, qalacaq m, üstə gəlinsin, 2n plus m çıxmaydı səhv eləmirəmsə, çıxılsın n. Çıxılsın n. Aha. Bir də baxım görüm səhvim olmadı. Mx plus m plus 2nx çıx n. Yoxdur. İndi bu bərabərlikdir. Yəni sağ və sol tərəflər bir-birinə bərabər olmalı. Yəni x-in əmsalı x-in əmsalına bərabər olmalıdır. Yəni m plus 2n, yuxarıdan yazıram, m plus 2n bərabər olmalıdır mənfi 2-yə.
Şimdi bir tane buradan silim. Beraber olmalıdır. Mənfi 2'ye. Bir de biz bilirik ki sərbəst hədd, yəni 4 də m çıx n-ə bərabər olmalıdır. Yəni m çıx n də bizə verməlidir 4-ü, bərabərdir 4-ü. Sistem tənliyi kimi həll edirəm. Tərəf-tərəfə çıxaram gedər. 2n çıxılsın mənfi n elədir 3n. Mənfi 2 çıx 4, mənfi 6. Deməli n bərabərdir mənfi 2-yə. Düzdür? N mənfi 2 çıxı aparıb yerinə qoyuram. M çıx mənfi 2 bərabərdir 4-ə. Deməli m-in qiyməti də 2-dir. İndi məndən m çıx n istəyir. Yəni 2 çıxılsın mənfi 2, cavab elədi 4. Davam edirəm. Aha, bizdən soruşur ki, funksiyalardan hansı xəttidir? Xətti funksiyanın qrafiki y bərabərdir kx plus b-dir. Yəni düz xətti qrafiki. Birinci sual ona aiddir. Baxın, k-sı 8-dir, b-sı mənfi 5-dir. İkinci sualda da eynir. K-sı mənfi 2-dir, b-sı 4-dir. Ödüyür. Üçüncü sual ödəmir, məxrəcdə x var. Dördüncü sualda kvadrat var. Beşinci sualda kvadrat var. Altıncı sualı da parçalasaq. 6x-i 2-yə bölsəm 3x, 5-i 2-yə bölsəm 2,5. Bu da xətti funksiyadır. 1, 2, 6 oldu. Keçirik digər suala. Bizdən deyir ki, aha, bizə deyir ki, A, B, O, D 50-dir. A, O, D-ni tap. A, O, D-ni. Yəni bunun hamısını istəyir. Bura 90, bura 50. Deməli, hamısı oldu 140 dərəcə. Keçirəm 13-cü suala. Tənliyinin sonsuz sayda həlli olarsa A və B parametrlərinin qiymətlərinin cəmini tapın. Aha, tənliyinin sonsuz sayda həlli olarsa. Aha. Bunu ax səhifədə yazın. Nədənsə burada ax səhifəni aça bilmirəm. İndi açıb yazacağım onun həllini. Bircə dəqiqə. 14-cü sualı izah edeyim. M ilə N-in birləşməsi. Birləşmə bilirik ki, asan sualdır. Hər imtihana çoxluq düşür belə asan. Yəni, birləşdirib yazırıq. Birləşməsi olacaq 1, 2, 3, 4, 5, 6, bir də 7. Birləşməsi oldu bunlar. Hesablayın. Aha, bu da çox asan sualdır. Deməli uşaqlar. Biz eyni dərəcəli kök olduğuna görə eyni dərəcədən kök altında yaza bilərik. Yəni 4-cü dərəcədən kök altında bunları bir-birinə vursam, eləcə 6-nın kvadratı, yəni 36 müxtəsərdir də bir dəfə çıxıb bir dəfə toplayıb. Deməli bir dəfə bunu kvadrata yüksəldəcəm, bir dəfə də bunu. 2 kökdə 5-in kvadratı eləyir 20. 36-dan 20 çıxanda eləyir 4-cü dərəcədən kök altında 16. Hansı ədədə 4 dəfə öz-özünə vuranda 16 eləyir? Təbii ki 2-ni. Keçirik digər suala. 32-ci sual. 16-cı sual. 32 kiçikdir, x kiçik bərabərdir 42 bərabərsinə edən neçə natural ədəd var? 32 daxil deyil, gəlir 33, 34, 35, 36, 37, 38, 39, 40, 41, 42. Deməli, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 dənə natural ədəd var imiş. 17-ci sual. A ilə B ədədlərinin fərqinin 27 və M ədədinin cəminə hasili nəyə bərabərdir? A və B ədədlərinin fərqinin 27 və M ədədinin cəminə hasili nəyə bərabərdir? Bu şəkildə də yaza bilərsiniz. Vurub açmağınızı istəyirsə 27A üstə gəlinsin AM çıx 27B çıx MB olur. 18-ci sual sadələşdirin deyir. O, vuruqlarını ayırmağımızı istəsəydi elə hazır X plus Y ortaq vuruq çıxardardı. Qalardı C çıxılsın D. Əgər sual belə imişsə. Çox əllisini sadələşdirin deyirsə onda vurub da aça bilərik. Vurub da aça bilərik. Məsələn, CX üstə gəlinsin. CY çıxılsın DX çıxılsın DY. Vurub açanda belə olur. Amma təbii ki, yəqin ki, burada vuruqlarını ayırın deyirmiş. Tənliyini həll edin.
Tənliyini həll eləmək üçün təbii ki çarpaz vuraram. Çarpaz vuranda olacaq 24 x çıxılsın 24 bərabərdir 40 x çıxılsın 104. Deməli 24x o da 40x keçirtdim bu tərəfə elədi 16x bərabərdir. 104-dən də 24 çıxanda 80 eləyir. X də bərabərdir 5-ə. Bitdi. Tənliyi həll eləmiş olduq. X bərabərdir 5-ə. N-in neçə tam qiymətində n plus 5 vur n plus 8 böl n ifadəsi tamdır. Aha, bundan natural ədədlərdə işləmişik. Deməli, parçalayırdıq bu tip misalları. N plus 5 vur n böl n, üstəgəl 8 böl n yazırdıq. Burada n-lər ixtisar gedirdi. Qalırdı n plus 5 plus 8 böl n. N-in natural olması üçün, n-in natural ədəd versən burada bir problem yaranmır. Natural olur. Amma burada yaranır. Çünki bu kəsirdir. N-ə 3 versəm 8-i 3-ə bölə bilməyəcək. Ona görə natural ola bilməyəcək bu ifadənin qiyməsi. Deməli, n ancaq 8-in bölənləri olarsa natural olar. 1, 2, 4, 8 olarsa natural olur. Neçə tam qiyməti dediyinə görə düzgün cavab 4 dənə tam qiyməti olur. Davam edirik. Bu arada tam qiyməti deyir, natural demir. Tam deyirsə, mənfi 1, mənfi 2, mənfi 4, mənfi 8 də götürmək olar. 21-ci sualda deyir ki, BD və AC diaqonallar BOA 50 dərəcə olarsa, BA 10-u tapın. Yəni, bizdən bunu istəyir. Uşaqlar, biz bilirik ki, düzbucaqlının diaqonalları bərabərdir və düzbucaqlının diaqonalları kəsmə nöqtəsini yarıya bölünür. Yəni, bu x-dirsə, bu da x-dir. Bu x-dirsa, bu da x-dir. Üçbucaq olur bərabər yanı. Burası 50 dərəcədirsə, 180-dən 50 çıxararam, 130. 130-u da 2 yerə bölürəm, burası da qalar 65, burası da qalar 65 dərəcə. 22-ci suala keçid eləyirəm. Buranı verib 160 dərəcə. Bu da daxilə çəkilmiş bucaqdır. Onda olur 80 dərəcə, düzdür. Bucaq B-ni verib 2x, bucaq A-ni verib 3x. Və biz bilirik ki, bura 80-dirsə, burada 100 dərəcədir uşaqlar. Üç bucağın daxili bucaqların cəmi 180 dərəcədir. Yazıram 2x üstə gəlinsin 3x. 180-dən 100 çıxanda 80 qalır. Ya da belə deyə bilərik, üç bucağın bir xarici bucaq, ona qonşu olmayan 2 dənə daxili bucağın cəminə bərabərdir. 5x əgər 80-dirsə, x də bərabərdir 16 dərəcə. Bizdən MNC qövsünü istəyir. Bir dənə ağardım. Bizdən MNC qövsünü istəyir, yəni bu qövsü. Deməli, x 16-dır. Bura 3x idi, yəni bura oldu 48. Burada oldu 32 dərəcə. Düzdür? Düz dedik uşaqlar. Aha, bura oldu 32 dərəcə, bura oldu. Hə, düz dedik. 16 idi, 2-yə vurdum 32, 3-yə vurdum 48 dərəcə. Davam edirik. Davam edirik. Sual neçə idi? Tərəfləri 1-2 nisbətində perimetr 10 cm olan bərabər yanlı üç bucağın təpə nöqtəsindən oturacağı. Aha, bunu harada çəkək? Mən yeni səhifə niyəsə açılmır bu proqramda. Ona görə rahat izah eləyə bilmirəm. Deməli, tərəfləri üç bucaq çəkirəm əvvəlcə. Deyir, tərəfləri 1-2 nisbətində. Yəni, bura 2x, bura 2x, bura da bir dənə x-dir. Perimetri 10 cm-dir. Yazaram 2x üstə gəl 2x üstə gəl x bərabərdir 10 cm. 5x bərabərdir 10 cm-dirsə, x bərabərdir 2-yə. X 2-dir. İndi deyəcək, sardan bilirəm, burası 2x-də oturacağı x-dir. Bəlkə oturacağı 2x-imiş. Tərəf münasibətlərindən bilirəm. Biz bilirik ki, üçüncü tərəf digər iki tərəfin cəmindən kiçik olmalıdır. Ona görə tərəflərə, yan tərəflərə 2x dedim mən. Deyir, təpə nöqtəsinə oturacaq paralel düz xətt çəkilmişdir. İndi. Bir saniyə. Yenidən çəkim. İndi. Baxın, təpə nöqtəsindən yan tərəf oturacağı paralel düz xətt çəkilmişdir. Və buradan deyir bura qədər məsafə. Məsafə də perpendikulyar olduğuna görə 90 dərəcəni qeyd elədim. Yan oturacağa bir şey bucaqdan bu düz xəttə qədər onun məsafəni istəyir. İndi x-i 2 tapmışdım. Bura oldu 4, düzdür. Bura 4.
Oturacaq da oldu 2. İndi biz bilirik ki, bax, bu xətt elə üç bucağın hündürlüyüdür də, düzdür? Bu bərabər yanlı üç bucağı olduğuna görə bərabər yanlı üç bucaqda təpə bucağından çəkilmiş hündürlük həm də mediandır. Yəni burası da birdir, burası da birdir. Həm də tam böləndir. O, yəni xassədir də bərabər yanlı üç bucaqda təpə bucağından endirilmiş hündürlük həm median, həm tam böləndir. İndi uşaqlar, bura birdirsə elə bilin ki, bura da birdir. Düzdür? Axı paraleldir, baxın. Bura, bura paralel. Şəklin belə çirkin də olsa görsənir. İndi mənə buranda 4 verib. Düz bucaqlı 3 bucaqda 4-ün kvadratına 1-in kvadratını çıxacam. Yəni 16-dan 1 çıxacam. Eləyəcək kökdə 15. Bitdi. Keçirik digər suala. Keçirəm digər suala. Deyir ki, x-i tapın deyir bizə. Burada deyəsən işarələri səhv qoyub. Çünki bunlar daxilə çəkilmiş bucaqdır uşaqlar. Eyni qövsə söykənən. Baxın, bu qövsə söykənib. Bu bucaqda və bu bucaqda eyni qövsə söykənib. Baxın, bu bucaqlar bir-birinə bərabərdir. Ona görə belə deyək də sizə. Yəni ağardım. Baxın, bu bucaq alfadırsa, bu bucaq da alfadır. Bu bucaq betadırsa, bu bucaq da beta. Çünki eyni qövsə söykənirlər. Bunlar da qarşılıqlı bucaq olduğuna görə bu qammadırsa, bu da qammadır. Üzbəüz dayanıblar da. İndi oxşarlıqdan istifadə edib yaza bilərəm. Alfanın qarşısındakı tərəfin, alfanın qarşısındakı tərəfə nisbəti bərabərdir qammanın qarşısındakı tərəfin, qammanın qarşısındakı tərəfə nisbəti. X də bərabərdir 5-ə. 36-ya böldüm. X elədi 5. Bizdən də X-i soruşduğuna görə burası oldu 5. İndi ABCD sahəsi 144 olan 144 kvadrat santimetr olan kvadratdır. ABCD aha 144. Yəni tərəfi 12-dir. Çünki 12-nin kvadratı 144 eləyir də. Deməli kvadratın tərəfi 12-dir. Onda burada 12-dir. Deyir AY bərabərdir CF-ə. Onda burada X-dir. AY-ni tap. Buradan bir dənə paralel xətt keçirdərəm. Düzdür. Uşaqlar. Bura 12-dirsə, burada 12-dir. Və bu da perpendikulərdir. Çünki bu da 90-dir yaxın. Pifaqor teoremindən istifadə edirəm. 15-in kvadratından, yəni 225-dən, 12-nin kvadratı, yəni 144-ü çıxaram, eləyər 81. 81-dən də kök altından 9 çıxır. Bura 9-dur. Və uşaqlar, bura x-dirsə, bu da buna paralel olduğuna görə bu da x-dir. Mən bilirəm, axı bunun hamısı 12-dir. Ona görə yazaram 2x plus 9 bərabərdir 12-yə, 2x bərabərdir 3-ə, x də bərabərdir 1,5-ə. Deməli, bizdən AY-ni istəyirdi. AY, yəni buranı istəyirdi. Cavab oldu 1,5. Belə uşaqlar, inşallah özümüzə gələn imtahanların suallarının izahında görüşmək üzərə. Sağ olun.